Salam, müzakirə saatında xoş gördük hər birinizi. Bugün siyasi məhbuslardan, onların cəza çəkmə müəssisələrində saxlanma şəraitlərindən danışacaq. Qonağım yazıcı publisist Zümrüd Yağmurdur. Zümrüd xanım, xoş gəlmişsiniz. Təşəkkürlər, xoş gəlmişsiniz. Siz də siyasi məhbusların müdafiə mərkəzinin koordinatorusunuz. Mərkəzinizdə əsas mövzu bugünlərdə cəza çəkmə müəssisələrində məhbuslara verilən şiddət, onlara qarşı göstərilən şiddət və müxtəlif rəftarlardır. Necə düşünürsünüz, son zamanlar bu rəftarların daha da şiddətlənməsinin səbəbi nədir? Birinci olaraq onu deyim ki, mən siyasi məhbus ailələrinin koordinasiya mərkəzinin koordinatoruyam. Siyasi məhbusların müdafiə mərkəzində isə fəaliyyət göstərirəm, yəni sıravi üzv olaraq. Bilirsiniz, əslində işgəncə faktları Azərbaycan həbsxanalarında heç vaxt bitməyib. Yəni, bu təkcə siyasi məhbuslarla bağlı deyil. Mən əminəm ki, bugün heç bizim tanımadığımız, bilmədiyimiz yüzlərlə məhbus, siyasi olmayan məhbus, sıravi insanlar Azərbaycan həbsxanalarında həm mənəvi, həm fiziki olaraq işgəncələrə məruz qalır. Yəni, bu Azərbaycan hakimiyyətinin demək, həbsxana siyasətinin tərkib hissəsidir. Və nə yazıq ki, Azərbaycan həbsxanalarında həbsxana rəisləri özlərini rəisdən çox, məmurdan çox məhbus biznesmeni kimi aparırlar. Çünki doğrudan da həbsxanalar ölkənin bütün həbsxanalarına bu şamil edilə bilər. Hər hansı bir nisbi dəyişiklik yoxdur bütövlükdə. Həbsxanalar biznes mərkəzləridir. Bu, mən bildiyimə qədər bir məhbusun saçının uzunluğunun qısalığından tutmuş, onun yuvmasına qədər, telefon danışığına qədər, hər şeyinə qədər pulla əldə eləyə biləcəyi şeylərdir. Yəni, bilirsiniz, Azərbaycanda həbs olunan adam təkcə azadlıqdan məhrum olunmur. Bütövlükdə insanlıqdan məhrum olunur sanki. Sən bu məhbus divarları, məhbəs divarları arasında ki, girdikdən sonra sən insanlığını unutmalısan. İnsanlığın sanki ilə bir libas kimi soyunub kənarda buraxmalısan, sənin artıq burada heç bir hüququn yoxdur. Bilirsiniz, hətta yadımdadır. Məhbuslardan Talib Bağırzadəgil Qobustan aparlandı. Avtandil Ağayev onlara özü demişdi ki, siz bu andan elə bir zonaya daxil olmuşsunuz ki, burada bütün qanunlar bitir. Yəni, bunu bir həbsxananın rəisi özü deyir ki, burada bütün qanunlar bitir. İndi təsəvvürünüzə gətirin, bu qanunlar çöldə işləmədiyi halda ki, Azərbaycandakı ictimai siyasi vəziyyəti hər kəs bilir, çöldə işləmədiyi halda həbsxanalarda özünün etirafına görə qanunların bitdiyi yerə çevrildiyini rəis deyirsə, indi görün, burada nələr baş verir. O ki, qaldı son dövrlə siyasi məhbuslarla bağlı işgəncələrin artmasına. Dediyim kimi, bu zaman-zaman dalğa kimidir. Yəni, bəzən çox qabarır, bəzən nisbətən geri çəkilir, amma heç zaman bitmir. Yəni, təkcə fiziki işgəncədən getmir ki, söhbət, mənəvi işgəncədən də gedir. Siz tutaq ki, xatırlayırsınızsa, bir az bundan əvvəl Qiyas İbrahimin gecələr öz başının üstündəki o balaca kiçik lampanı belə yandırıb, kitab oxumasına belə icazə vermirlər. Kitab oxumaq istəyirsə, bu adam mütaliəsini genişləndirmək istəyirsə, buna o psixoloji təsir göstərməyin özü də işgəncədir ki, bizdə sadəcə nə qədər ki, o fiziksel işgəncələrin həddi o qədər yüksəkdir ki, biz heç bu mənəvi işgəncələrin üzərində çox dayanıb dura bilmirik, çünki durum çox vəhimdir doğrudan da. Son dövrlərsə, demək, işgəncə faktlarının artması, xüsusən bilirsiniz, Abbas Hüseynlə bağlı həddən artıq şiddət olmuşdu. Sonradan bizə xəbər gəldi ki, Cabbar Cabbarovu da şəxsən Avtandil Ağayev özü döyüb və çənəsini ciddi şəkildə zədələyib. Bundan başqa da Talib Bağırzadənin özünə o qədər düzdür, ona fiziki birbaşa işgəncə olmamışdı, amma özünə qarşı o qədər psixoloji təzyiq olmuşdu və onun dostlarına olan o işgəncələr onun müəyyən mənada eşitdiyi, qulağının eşitdiyi o kameraların yaxın olduğuna görə, eşitdiyinə görə. Bütün bunlardan sonra biz bugün təzədən Qobustan həbsxanasından çox qorxulu xəbərlər alırıq. Və məndə olan məlumata görə, son məlumata görə, hətta dünən də vəkillərdən biri Talib Bağırzadə ilə görüşməyə gedib, onu Avtandil Ağayevin özü qəbul edib və bildirib ki, mən onun Talib bəy ilə, Bağırzadə ilə söhbət eləmişəm və çox qəribədir ki, dünənə qədər penitensiyar xidmət deyirdi ki, heç kəs acılıq eləmir, amma Avtandil Ağayev isə vəkilə bildirib ki, mən bilmirəm o acılıq eləyir ya yox. Yəni, bir həbsxananın rəisinin
hər özdə bu qədər haqqında danışılan bir məhbus haqqında bunu deməsi ki, mən bilmirəm o acılıq eləyir, acılıq eləmir, bu qədər, bu biraz real görünmür. Və bütün bunların fonunda biz doğrudan da sual olunur. Nəyə görə axı birdən-birə bu qədər şiddət yenə də Nardaran məhbuslarına, xüsusən niyə yenə də artdı? Çünki bundan əvvəl mehman məsələsi vardı və mehman məsələsində mən yeri gəlmişkən bir şeyi də buradan deyim. Bəzən bu mehmanla bağlı olan məsələlərə bir çoxları yazır ki, mehman prosesi tam apara bilmədi, süd yedi, qatıq yedi. Bilirsiniz, biz çox qəribə, xoş olmayan bir tendensiya var bizim özümüzlə bağlı. Biz hər zaman etdiyimiz əməlləri həmişə kiçitməyə çalışırıq. Tutaq ki, kənardan olan bir şeylər bizə, tutaq ki, qonşu Gürcüstanda, Ermənistanda, Ukraynada olan məsələlərə daha böyük, fundamental, daha təməlli bir şeylər kimi yanaşırıq. Gəlin, indi mən bunu deyən insanlara bu sualı buradan verim ki, məyər mehman, siyasi fiquru idimi, mehman çox ciddi vədlər mi vermişdi, mehman ölkədə dəyişikliklər vəd vermişdi, mehman nə vəd vermişdi. Mən, bu mənfi tendensiyanın qarşısını mən dayandıracam, bunu demişdi. Biz hamımız bunu ki, yəni ona qədər də 4 adama artıq müddəti bitirildikdə iş açılmışdı, bilirsiniz. Bu da növbəti mehmanın üzərində qurulmuş oyun idi və mehman bunun vədi olaraq o yola çıxmışdı, bunu da başardı. Doğrudan da mən əminəm ki, bundan sonra yəqin ki, Azərbaycan hakimiyyəti müddəti bitən başqa məhbusların üzərində bu oyunu oynamayacaq. Mehman əslində qoyduğu missiyanı tamamladı və nailiyyətlə də bunu tamamladı. Yəni, biz gördüyümüz işləri, o küçümsəmək, hər şeyə bir mənfi bir çalar qatmağa çalışmamalıyıq. Bu da mənim necə o haşiyə çıxmam oldu burada. Çünki bu son dövrlər bunu çox eşidirik, o küçümsəmələri, hətta bununla müəyyən mənada məyusluqlar yaratmağı. Mən niyə bu haşiyə çıxıram? Çünki eyni şeyləri mən Talib Bağırzadə gəlin acılığı ilə bağlı olan məsələlərdə eşidirəm. Çünki bir çox adamlar deyir ki, onlar da acılığı etmir, yədirin çınay eləyirlər ki, bəlkə südlə mi qıdananlar, bəlkə yoğurt yeyirlər. Yox, mehman yetkin bir siyasətçi deyildi, çox fədakar bir gəncdir, amma biz hamımız bilir ki, Talib Bağırzadə yetkin bir insandır, yetkin bir həm də dindardır və onun etdiklərinə şübhə ilə yanaşmaq lazım deyil və bu baxımdan da deyirəm ki, Avtandil Ağayevin deməsi ki, mən bilmirəm, o acılıq eləyir, elmir. Əgər Talib Bağırzadə deyibsə ki, biz acılığa başlamışıq, bu demək ki, gerçəkdir. Çünki mən o adamı 6 ay ərzində müşahidə etmişəm, bilirəm ki, o adamın əzmi nədir, iradəsi nədir. Son olaraq sizin o suallarınızın nəyə qədər bu qədər artıb və mənə elə gəlir ki, bu sualın əvvəndə, cavabın əvvəndə dedim ki, əslində bunun əskildiyi olmayıb, bəzən qabardıqları olur. İndi də həmin o, necə deyilər, qabarıq dönəmidir. Bunun da səbəblərindən biri mən özlüyümdə düşünürəm ki, niyə birdən-birə durub dindar məhbuslara qarşı nəyə görə bunu etdilər? Bunun bir çox səbəbi olar. Onlardan biri ola bilər ki, son dövrlər dünyadan da baskı artıb və daxildən də artıq hakimiyyət özü görür ki, xüsusən 19 yanvardan sonra görür ki, əvvəlki kimi idarəçilik mümkün deyil artıq. Siz bunu son dövrlər prezidentin də jestlərində, qayğıkeş davranışlarında ki, kaş ki, səmmi olaydı, mən öz adıma hələ bunun səmmi olduğuna inanmıram. Amma kaş ki, ümid eləyərdik ki, səmmi olsun. Yəni, bütün bunlar hakimiyyətə o mesajı verir ki, indiyə qədər ki, kimi etməyəcək və görünür ki, doğrudan da mart ayında ciddi əhv fərmanı olacaq. Yəni, ən azından bu hiss olunur bunun çalarları, havası hiss olunur. Neynəmək istəyirlər? Görünür ki, dindarların üzərində yeni bir məkirli plan qurulmaq ola bilər. Çünki biz bunu Gəncə hadisəsində də gördük. Bilirsiniz, indi orada da dedilər bunu dindarlar idi, amma bu bəlli deyildi. Çünki biz hakimiyyətin nə yazıq ki, dediklərinə inanmaq kimi bir şansımız yoxdur. Çünki illərlə biz o qədər yalanlar danışıb ki, belə bir şansımız yoxdur. Ola bilər ki, yeni bir məkirli plan həyata keçirilsin, Talib Bağırzadəgilin üzərinə yenidən iş açılsın. Siz düşünə bilərsiniz ki, bu necə mümkün ola bilər? Çünki həbsdə olan adam nə edə bilər ki? Amma bunun bir nümunəsi Gənc hadisələrində var. Firudin Zeynalovun üzərində var ki, içərdə idi adam 9 aydı, amma onu təkrar cinayət iş açıblar və Yunis Səfərova qoyduqları eyni maddələri o adama qoyublar. Yəni, bu nümunə olduğuna görə mən düşünürəm ki, ola bilsin ki, bunlar yeni dindarlara qarşı yeni bir məkirli planın tərkib hissəsi ola bilər.
Qeyd etdiyiniz Avtandil Ağayev son günlərin dırnaqarası məşhur şəxslərindən biridir. Ədliyyə Nazirliyinin belə bir məlumatı yayıldı ki, Zümrüd Yağmur adlı bir profildən hətta onun ünvanına hədə qorxu da ünvanlanıb və müxtəlif dezinformasiyalar yayılıb. Bunun nə qədər real olub-olmamağı sizdən eşitmək istəyirik. Bilirsiniz, mən Avtandil Ağayevlə bağlı deyil, konkret olaraq hər kəs kimi sosial şəbəkədə fəal istifadəçisi kimi olan yeri gəlmişkən penitensiyar xidməti orada o Zümrüd, özünü Zümrüd Yağmur kimi təqdim edən istifadəçi bu hakimiyyətin çox qəribədir. Bütün bu məmurlarında bilmirəm aşağılıq kompleksidir mi, nədir ki, bunlar hər zaman mənim o birisi nədir yadıma saldı. Zakir Qaralov, Əli Kərimlidən, yəni dünyanın ana Azərbaycanın müxalifət partiyasının lideri haqqında danışan dedi ki, özünü Əli Kərimli təqdim edən siyasətçi. Bilirsiniz, görünür bunlarda müəyyən mənada bu aşağılıq kompleksi var. Bu ya da bunları yuxarıdan o qədər əzirlər ki, o kompleks, bunlarda bir aşağılıq kompleksi yaranır. O, hər kəs axı zəncir var, özündən yuxarıdakı aşağı nəzir, yavaş-yavaş görünür. Bunların içərisində o iddət kim formalaşır ki, bunlar da hesab eləyəndə ki, bu da məndən aşağı instansiyadadır, mənim tutaq ki, ondan daha yuxarıdayam, özünü belə zənn eləyib. Hesab edir ki, mənə əziblərsə, mən də hıncımı başqa birisini aşağılamaqla çıxara bilərəm. Yəni, bu da biraz gülməli bir müraciət forması idi təbii ki. Amma mən bunu ciddi almıram, bu cəfəngiyyət bir şeydir. Nəyə görə? Çünki hamı kimi mən də yazmışam və Avtandil Ağayevlə bağlı olmayıb bu. Bu olub mənim statusum hansı əkibular əsas gətirirlər ki, güya mən Avtandil, demək, Talib Bağırzadə və Abbas Hüseynin yalan, acıq etməsi haqqında yalan informasiya yaymışam. Amma çox qəribədir ki, bugün də Avtandil Ağayev deyir ki, hətta penitensiyar xidmət deyirdi ki, etmir, amma dünən Avtandil Ağayev deyir ki, bilmirəm, edir, etmir. Birazdandansa bəlli olacaq ki, edirmiş. Sonra bəlli olacaq ki, yoğurt yeyirmiş. Yəni, biz mehmanda bu yalanları gördük artıq. Bu, o ki, qaldı sizin sualınıza, mən açığı buna o qədər də ciddi yanaşmıram, yəni nəyə baxımdan. Sizin hətta yazınız da olmuşdu bu barədə, açıq məktub. Bəli, bilirsiniz, mən bunun haqqında deyildim, mən Avtandilə, necə deyərlər, bir həbsxana rəisi olma o yerindən çıxarıb, onu bir insan yerinə qoymuşdum və ona bir məktub yazmışdım ki, siz həm həbsxana rəisi olmaqdan, yəni həm də bir insansız, bəzən insanlara insan kimi də davranın ki, siz təkcə rəis deyilsiniz, həm də insansız, bunu unutmayın. Bu baxımdan idi, yoxsa başqa bir şey deyildi bu. Bu mənim yazar kimi ona müraciətim idi, bir açıq məktub idi. Düzdür, orada çox istifadəçi yazdı ki, Zümrüd xanım, vaxtınızı boşa xərcləmişsiniz, belə bir adamlara dəymir. Amma mən yenə ümidimi itirmirəm ki, insan bir yerdə insandır yenə. Mən onun o bəlkə də özünün də artıq unutduğu o insan yanına müraciət etmək istəmişdim. O ki, qaldı yenə deyirəm, mənimlə bağlı, bilirsiniz, o aclıq etmələri ilə bağlı olan hissədə doğrudan da 2-3 istifadəçi ona şəxsinə olaraq çox qatı söyüş yazılmışdı. Bax, bunu mən burdan deyirəm. Amma mən onları sildim. Nəyə görə sildim? Hətta girdim onu yazan bir profil idi. 2-3 yerdə dalbadal yazmışdı. Mən girdim, baxdım, hətta gördüm ki, mənim dostum da deyil yazıb. Mən onu sildim. Bu, Avtandil Ağayevə yönəlik bir sayğı deyil. Bunu açıq etiraf eləyim. Bu, mənim özümə sayğımdır. Çünki mən heç vaxt, etiraf heç kim də bunu deyə bilməz, indiyə qədər heç bir yazımda şəxsə yönəlik, şəxsiyyətə yönəlik, yəni heç bir təhqirə və söhüşə yol verməyi sevmirəm. Onların silməmin də səbəbi özümə sayğım olub ki, mənim statusumun altında kimsə belə təhqir olunmamalıdır. O ki, qaldı o suiqəstlə bağlı, orada çox adam çox şey yaya bilər. Sonra YouTube-da bilirsiniz, Avtandil Ağayevlə bağlı bu yazılar trend oldu. Orada da çoxlu şərhlər yazılıb, mən ona da cavabdehlik daşımıram. Yəni, əgər Azərbaycanda bunlar iddia edir ki, azad fikir var, hər kəs özünü ifadə eləyə bilir, yaradın o şəraiti, hər kəs özünü düzgün ifadə etsin, amma eyni zamanda da elə də şərait yaradın ki, kimsə sizin haqqınızda tutaq ki, hiçcə ilə danışmasın. Yəni, sizə bu adamı necə deyərlər, mənim yadımdadır, YouTube-da biri yazmışdı ki, bu adamların könlünə deyəsən bir Yunis Səfərov düşüb. Elə eləyin ki,
yeni bir Yunis Səfərovlar çıxmasın ki, biz də istəmirik belə bir şey olsun. Biz istəmirik Yunis kimi bir adam, bir gənc bu sizin o söyüşçül siyasətinizin qurbanlığı olub bugün həbsxanada olsun. Eyni zamanda kimsə, yəni Elmar Vəliyevin tutaq ki, axı bilmirəm, nəvəsi də var idi, uşağı da var idi. Biz heç onların da psixoloji sarsıntı keçirməsini istəmirik. Amma bunu ölkədə siz yaradırsınız, biz deyil. Çünki ölkəni idarə eləmə iddiasında olan adamlar sizsiz. Ölkəni idarə etmək istəyirsinizsə, ölkəyə bu qədər kin, nifrət, qəzəb yükləməyin ki, insanlar da bunu yazmasınlar. Bu günlərdə Oqtay Gülalıyev Daxili İşlər Nazirliyindən xəbərdarlıq alıb. Necə düşünürsünüz? Əgər dedikləri kimi cəza çəkmə müəssisələrində bu qədər şiddət, bu qədər cəzalar yoxdursa, onda hakimiyyətin siyasi məhbusların müdafiə mərkəzi barədə narahatlıq nədən irəli gəlir? Bəs də narahatlıq nədəndir? Bəllidir. Onlar əslində Azərbaycanda elə bir rejim yaratmaq istəyirlər ki, hesab edirlər ki, biz elə bir şey yaratmalıyıq ki, kənara informasiya sızmasın. Amma unudurlar ki, hətta 37-ci ildəki kimi o qapalı bir sovet rejimində informasiyanın olmadığı, internetin olmadığı bir dövrdə tutaq ki, bugün o dövrlərlə bağlı necə deyirlər, cild-cild qalın kitablar, fundamental araşdırmalar var, kitablar var, yanılırlar. Və düşünürlər ki, biz onları həm də bir şey qəzəbləndirir ki, bu qədər sıxmalara rəğmən, həbslərə rəğmən, hədə qorxulara rəğmən hələ də insanlar var ki, çıxıb bunların əməllərini ifşa edir. Və o, necə deyərlər, ölkədə elə bir qaranlıq yaradıblar ki, doğrudan da zülmət yaradıblar ki, xırda-xırda işıqlar qalıb da, bunları o xırda işıqlar, o tək seyrək işıqlar belə rahatsız edir ki, istəyirlər onları da söndürsünlər və bugün bax bu sosial şəbəkələrdə Oqtay Güləliyev kimi o digər siyasi məhbusların müdafiələri ilə məşğul olan insanların da bax bu qədər sıxışdırılması, dəvət olunmalar, tutaq ki, mənim haqqımda penitensiar xidmətini araşdırma tələb etməsi və digər siyasi məhbusların müdafiəsi ilə məşğul olan, işgəncə faktlarını üzə çıxaran, eyni zamanda bugün Azərbaycanda bu bütövlükdə, bu barbar siyasətə yox deyən bütün insanları niyə sıxışdırırlarsa, elə Oqtay Güləliyev və digərlərimiz də ona görə sıxışdırırlar. Başqa fakt aktarmaq lazım deyil. Yaranmış Azərbaycan Xalq Hərəkatı təsis olundu. Necə düşünürsünüz, bu Azərbaycan siyasətində hər hansı bir dəyişikliyə imza atacaq bir qurumdur mu? Bu çox siyasi sual oldu, dostum. Mən siyasətçi olmadığıma görə əslində bir qədər o Azərbaycanda mənfi bir tendensiyası var ki, hamı hər şeylə məşğuldur. Mən siyasətlə məşğul deyiləm. Amma çalışaram uzaqdan müşahidə etdiklərimə görə cavablar verim. Mən açıq bu hərəkatın yaranma məsələsinə mənfi yanaşmazdım o zaman ki, tutaq ki, izləyirəm bu bütövlükdə bu hərəkata münasibəti izləyirəm. İnsanlarda o qədər də inam olduğunu hiss etmirəm. Yəni, bu baxımdan deyə bilərəm ki, o inamı hiss etmədiyimə görə sosial şəbəkələrdən xüsusən izləyirəm. Mənim oradakı insanların bir çox ilə də salamlaşmam var. Onların keçmiş dönəmlərdə müəyyən xidmətlərinin də olduğunu bilirəm. Amma bütövlükdə müşahidələrim mənə onu deməyə əsas verir ki, hələlik, bəlkə də o qurum özünü təsdiq edəcək, mən bu haqda heç bir şey deyə bilmərəm. Amma müşahidələrim indiki halda deyir ki, xalqda bu quruma, bu hərəkat yaranmış quruma elə bir ciddi inam yoxdur. İnamın olmadığına görə də hələlik ciddi bir nəticələrin olacağı, yaxud da Azərbaycandakı indiki siyasi proseslərə müəyyən müsbət yöndə, ciddi bir yöndə dəyişiklik eləyəcəyinə o qədər də inanmıram. Amma yenə də deyirəm, bəzən hər hansı bir yerdə inamsız başladığımız bir yer hər hansı bir inama da dayanıb bitə bilər. Amma bütövlükdə Azərbaycan siyasətində soruşsaz ki, nə baş verir? Qısa olaraq onu deyə bilərəm ki, doğrudan da 19 yanvardan sonra yeni bir mərhələdir. Bunu artıq hiss etmək üçün siyasətçi olmağa ehtiyac yoxdur. Bu, bilirsiniz, bunun da ən başlıca səbəbi nədir? İki şey var. Bir iqtidar var Azərbaycan siyasətində, bir də müxalifətlə birlikdə xalq var. Çünki xalq nə qədər biz desək ki, müxalifətin hələ də ad çıxır, qorxur. Əslində, bütün seçkilərdə müxalifətin o siyasətə qarışan hissəsi, daha doğrusu xalqın
siyasətə qarışan hissəsi hələ indiyə qədər bir dəfə olsun bu iqtidara səs verməyib. Biz bütün seçkilərdə bunun şahidi olmuşuq. Əgər səs vermiş olsaydı, qutular oğurlanıb qaçılmazdı, protokollar saxtalaşdırılmazdı. Yəni, öz güvəni olan bir hakimiyyət niyə seçki saxtalaşdırırsınız ki? Çox bəsit bir şeydir bu. Amma bütövlükdə, yəni o nə qədər biz desək ki, xalq müxalifətin arxasında deyil, amma hər zaman yenə də inandığı, səs verdiyi müxalifət namizədlər olub və az çox müxalifətə inamı olub. Amma 19 yanvar yeni bir mərhələ idi. O meydandakı o təkcə say çoxluğu deyildi. Orada bir coşqu çoxluğu idi. Mən tribünadaydım və bir çox hallarda olmuşam. O tamamilə başqa bir enerji vardı o meydanda. Mən onu oradan hiss elədim. Hakimiyyət də bu enerjinin fərqliyini bağlı və indi görürsünüz müəyyən jestlərə başlayıb. Amma mən inanmıram ki, bu hakimiyyətin bu yeni jestləri onu qutaracaq. Çünki bilirsiniz 130 manatı 180 manata qaldırmaq bu ölkənin vətəndaşının durumunu dəyişmək deyil. Yaxud zəlzələ zonasında gedib onun çatını bərpa eləmək. Axı, oradakı problem təkcə o çat deyildi. Siz o qadının ümumiyyətlə yaşayışının, yəni mən bir şəkil edirəm, o evin şəraitinin nə olduğunu. Yaxşı, orada iki çatı zəlzələ salmışdı. Onun o solğun, kirli, köhnə xalçası da mı zəlzələnin idi? Yaxud da uçuq, sökük, suvağın, divarların, rəngin o hala gətirilməsinin də səbəbkarı zəlzələ idi. Yox, zəlzələ deyildi. 25 illik sizin apardığınız siyasətin nəticəsi idi və inanmıram ki, bütün necə deyilər bu jestlər Azərbaycandakı bu yeni qalxılmanın, yeni mərhələnin qabağına bir tıxac olsun. Mən buna inanmıram. Zümrüt xanım, Mehman Hüseynov məsələsinə toxunduq. Bir ara belə bir fikir var idi ki, Mehman Hüseynov məsələsində olan təzyiq, beynəlxalq və ictimai baskı nədən başqa siyasi məhbuslara, Qiyasa, Talib Bağırzadə və bir çoxlarına şamil olunmur? Bu ayrı seçkiliyin səbəbi nədir? Bilirsiniz, bir şey deyim ilk olaraq. Azərbaycanda nə yazıq ki, hələ bütün məsələlərdə şəxsi tanışdıqlar doğrudan da. Bu, əslində, Russell-in keçən dəfə mən bir yazısını oxudum. Filosofun özü də deyir ki, uğurun səbəblərindən birini şəxsi dostluqlar göstərir. Yəni, bunu bir filosof deyirsə və başqa bir yerdə deyir, başqa bir məkanda deyirsə, Azərbaycanda da bu ən qatı halda var. Nə yazıq ki, hələ biz müəyyən mənada bu məsələlərdən qurtula bilməmişik. Amma Mehman məsələsində bunu da tamamən buna bağlamaq, bu ayrı seçkiliyə, bu dostluqlara, bu necə deyərlər, şəxsi münasibətlərə bağlamaq da doğru deyil. Bilirsiniz nəyə görə? Çünki bəzən bir prosesdə bir şey ilk olur və ilki olan münasibət həmişə fərqli olur. Düz indi biz deyilə bilər ki, buna qədər də tutaq ki, Məmməd İbrahimə, Telman Şirəliyevə və digərlərinə işləri bitmişdi, artırma olmuşdu, düzdür mü? Amma onlar aclıq aksiyasına başlamamışdılar. Bəlkə də aclıq aksiyasına ona qədər Məmməd İbrahim başlasaydı, eyni reaksiyada ona olacaqdı. Yəni, Mehman bu son dönəmlərdə məhz özünə qarşı olan o haqsızlığa haqlı olaraq bu şəkildə sərt təpki verən ilk oldu. Və ilkə də münasibət hər zaman dediyim kimi fərqli olur. Bunu bu qədər də ayrı seçiliklə artırmaq və bağlamaq doğru deyil. O ki, qaldı digər siyasi məhbuslara. Bilirsiniz, mən az çox bu məsələlərlə maraqlanan, məşğul olan bir adam kimi deyə bilərəm ki, öz müşahidələrimdə dindar siyasi məhbuslara qarşı bir qədər var bu. Azərbaycanın daxilində də var, bu təkcə beynəlxalq arenada deyil. Beynəlxalq arenada, yəni beynəlxalqda o qədər də olduğunu hesab etmirəm. Nəyə görə? Çünki mənim yadımdadır ki, Nardaran hadisələrlə bağlı hadisələr başlayanda ora çoxlu sayda xarici nümayəndəliklər gəlirdi və onlar özləri birbaşa müşahidə edirdilər və yadınızdadırsa, Nardaran hadisələrlə bağlı olan məhkəmə bitəndə Amnesty International çox həmin dövrə qədər, hətta verilməyəcək qədər sərt bir bəyanatla çıxış etdi və Nardaran hadisələrində o bəyanatla da sübut elədi ki, əslində Azərbaycan hakimiyyətinin o terrorçu damğası vurduğu məsələsi bitdi artıq. Yəni, əslində o məhkəmənin, 6 aylıq məhkəmənin ən böyük nailiyyəti doydu ki, o terrorçu damğası, güya İslam dövləti yaratmaq məsələsi qalxdı ortadan. Beynəlxalq aləmdə. O ki, qaldı içəridə dindarlarla bağlı. Bilirsiniz, bəzi insanlarda o hələ də o müəyyən, mən hiss edirəm ki, o xof qalır dindarlarla bağlı ki, bunlar gəlib din dövləti qura biləcəklər. Bilirsiniz,
Bu başqa bir şeydir. Çünki bilirsiniz nəyə görə. Biz indilik hələ bu məsələni bir kənara qoymalıyıq. Çünki bizim qarşımızda hüquqları pozulan bir adam var və günahsız yerə tutulmuş vətəndaş. Bir adam, vətəndaş var. Və biz onun dünya görüşünü sevməyə bilərik, şəxsiyyətini sevməyə bilərik, hətta ona salam verməyə bilərik. Amma bunun hüququ, haqqı pozulubsa, hüquq müdafiəçisinin və yaxud da digər insanların əsas işi olmalıdır ki, bu insanların hüququ pozulubsa, bu hüquq müdafiə olunmalıdır. Sonrakı məsələ, məsələn, mən öz adıma da deyirəm. Birinci, mən inanmıram ki, tutaq ki, Talib Bağırzadə bu ölkədə din dövləti qursun. Çünki adam indiyə qədər belə bir şey deməyib və Azərbaycanda da belə bir potensial nə yaxşı ki, yoxdur. Çünki biz heç birimiz istəmirik ki, Azərbaycanda din dövləti yaransın və məni sevindirən cəhət bilirsin nədir? Mən ən qatı insanlarla danışanda, dindarlarla danışanda, məsələn, onlar özləri də hətta onların o müsəlman birliyində olan xanımlarla danışanda, onlar deyirlər ki, yox, biz istəmirik din dövləti olsun yəni Azərbaycanda. Azərbaycanda o mütərəqqiliyin ən gözəl yanı, o tolerantlığın ən gözəl yanıdır ki, ən qatı dindar bunu istəmir. Amma mən buradan da necə deyirlər, o bu mənfi tendensiyanın götürülməsi üçün də, bəlkə bir siqnal olası üçün də deyim ki, şəxsən, bax, mən öz adıma deyirəm, Talib Bağırzadəgil azad olunduqdan sonra əgər belə bir fikirə düşərlərsə, onlara yenə də ilk müxalifət olan adam mən olacam. Çünki dediyim ki, mən ölkəmdə belə bir şey istəmirəm. Mən ölkəmi müasir inkişaf etmiş bir dünyanın parçası olmaq arzusundayım və bunu bütün etdiklərimdə, çabaladıqlarımda bundan ötürüdür. Əslində, siyasətdən çox suallar verəcəkdim, ancaq siz həm də gözəl yazıcısınız. Dedim, oradan nə da bir... Nə yaxşı ki, bunu yada salın, təşəkkür edirik. Son əsəriniz, yazdığınız əsər, işıq görəcək hansı əsər var? Mən son əsəri, demək, Qaranlığa Şərqi Söyləyənlər adlı bir əsərdir. Bu da siyasi bir əsərdir və məhbus həyatından bəhs eləyir. Mənə görə çox maraqlı bir sujeti var, çünki iki fərqli romanın bir sujetdə birləşdirilməsidir. Biri tamamən Azərbaycan həbsxanalarının içərisində baş verən hadisələrdir və burada bir məhbusun deyil. Mənim indiyə qədər bu üç il ərzində Nardaran məhkəmələrindən müşahidə etdiyim və digər məhbusların başına gətirilənlərin bütövlükdə toplusudur. Yəni, Azərbaycan həbsxanalarının bütövlükdə bir məhbusun həyatında və o bir neçə siyasi məhbusun yaşadıqlarının bir obraza yüklənib. Bunun təqdimatıdır. Birinci roman Yol adlanır. İkinci romanda yenə də Yol adlanır. Bu, artıq o məhbusun vəkilinin, hüquq müdafiəçilərinin, jurnalistlərin və o məhbusun ailəsinin Azərbaycanın o böyük o həbsxanada yaşadıqlarının İki müstəqil romanın birləşməsi və sonda o birləşmə gəlir. Belə bir roman işləyirəm. Mənə elə gəlir ki, pis alınmayacaq bu dəfə də. Və redaktor işləri bitir. Çox qəribədir ki, Azərbaycanda bir neçə redaktora mən müraciət etdim. Onlar mənim romanımı redaktor etməkdən, necə deyərlər, imtina etdilər və hətta bəziləri də şərt qoşdu ki, əgər etmiş olsaq da belə, biz romanda adımızın keçməsini istəmirik. Bu da mənim üçün müəyyən mənada bir qəribə bir fakt oldu. Çünki bundan əvvəl bilirsiniz ki, mənim Ölkə adı 22 distopik siyasi roman qadağan olunmuşdu. Ondan əvvəl Diriləri Bastırını iki yayın evi dərc etməkdən imtina etmişdi. Üçüncüsündə yayın evi, nəşriyyat daha doğrusu adının yalnız qrifi verəndə baş hərflərini yazıb vermişdi, açıqlamasını verməmişdi. Yəni, bu dəfə də bilmirəm indi necə olacaq, yəni yayın taliyi necə olacaq, satış taliyi necə olacaq, amma yaxında belə bir roman gözlənilir. Amma ümid eləyirəm ki, mən hər dəfə, artıq ikinci dəfə deyirəm, ümid eləyirəm ki, ölkədə elə bir durum olsun ki, mən siyasi roman yazmayayım da. Çünki mənim əslində illərdir yazılan başqa bir romanım var, fərqli bir romandır, yəni siyasi roman deyil, onu bitirə bilmirəm. Arzu edirəm ki, onu bitirin bundan sonra. Əsas istəklərimə bir burada yazarım. Zümrüd xanım, bir yazıcı kimi müasir gənclərin yazıları, müxtəlif romanları, şeirləri xoşunuza gəlirmi? Ümumiyyətlə, Azərbaycan gəncliyinin ictimai-siyasi, mədəni həyatında fəallığı sizi qanə edirmi? Bilirsiniz, etmir. Yəni, bunu mən deyim ki, edir, bu səmmi olmaz. Amma mən bütövlükdə Azərbaycan gəncliyinə inanıram mı? İnanıram. Yəni, etmirlər,
arasındakı o inamsızlıq və inam arasındakı o bağlantını qura bilməyində mən izahını versəm izninizlə. Etmir, çünki Azərbaycanda doğrudan da 25 ildir sözün həqiqi mənasında manqurtlaşdırma siyasəti aparılır. Bax, mən bir özüm üçün bir monitoring etdim. Ətrafımda tanıdığım bütün bu tanış tələbələrdən hamısından soruşdum. Hansı ki, onlar müəyyən mənada bu proseslərin mənə çox yazırlar. Bəzən Zümrüd xanım, siz bunu da deyidiniz, xalqı belə aytmaq olar. Gənclərdir, mən bundan çox sevinirəm. Onların, necə deyirlər, bizə ciddi-ciddi tövsiyələr verməsi mənim çox xoşuma gəlir. Çünki onlar bu proseslərin heç olmasa pasiv olsa da tərkib hissəsi olmağa çabalayırlar. Bu çox şeydir. Bu nəyi deməkdir? Bu demək ki, hələ rüşeyim var. Yəni, tam manqurtlaşdırılma, o silinmə getməyib. O ki, qaldı, o... Etmir onun səbəbi. Məsələn, 19 yanvar mitingindən əvvəl siz bildiniz ki, Azərbaycan hakimiyyəti bir qasırğa yalanı atdı ortalığa ki, sonradan bəlli oldu ki, bu doğrudan da yalandı. İkinci məsələ, mən bütün tələbələrdən, ətrafımda olanların hamısından soruşdum ki, sizə mitingə getməməklə bağlı təlimat verilmişdi. Bir mənalı şəkildə hamısına verilmişdi, hamısına da hədə gəlinmişdi. Ki, siz getməyəcəksiniz. Və mən bundan bağlı bir yazı da yazmışdım öz Facebook səhifəmdə ki, vaxtı ilə mən özüm də Milli Azadlıq Hərəkatında iştirak etmişdim. Bizi də o zaman, mənim yadımdadır ki, Agil müəllimi idi bizim, Agil Xəlil, Cəfər Xəndanın oğlu. O bizi hədələdi ki, sizi qovacaq. Biz çıxmaq istəyirdik. Biz dayanmadıq, çıxdıq və bizim son sözümüz də bilirsin oldu ki, qovsaz da gedəcəyik, amma qovsaz da biz bu universitetə qayıdacaq. Doğrudan da onlar bizi qova da bilmədilər, çünki artıq elə bir hal yaranmışdı ki, onlar bizi qova bilmədilər. Biz o universitetə təkrar qayıtdıq və daha azad şəkildə qayıtdıq. Mən o yazıda da demişdim, o Kirov adına universitet idi, biz onu Məmməd Əmin Rəsulzadə olaraq ora qayıtdıq. Yəni, bugün o hədə qorxular var ki, onlar müəyyən mənada gəncləri, onların bax, bu həbslər, bütün bunlar o gəncləri iştirak etməsinin qarşısını kəsir və ona görə də etmirlər. Amma inamsızlığım nəyə görə yoxdur? Özümün yaşadıqlarımdan elə yola çıxaraq. Elə bir o zaman yetişir ki, bilirsiniz, o bəndin qabağı nə qədər olar, o şişdikdən sonra artıq o su necə yox deyib bütün o bəndləri sökdüyü kimi bir qədər o yazar kimi obrazlı olsa da, bu bir gerçəkdir, həyatın gerçəyidir, bu bir romanın cümləsi deyil. İnanın, elə bir o dolmuş hədd yaranacaq ki, bugünə qədər o hələ bugün getməyin, qovulacaqsızdan saxladığı gəncləri sabahları saxlaya bilməyəcəklər universitetin auditoriyalarında. Çünki proses tamamlandıqda, o dolduqda, daşdıqda. Bilirsiniz, o biz bir litrlik tam ağzına qədər bir qabı dolduranda, ora bir-iki damcı tökəndə o daşır da, düzdür mü? Dayandıranda düşmür. 19 yanvar əslində mitingidə o artıq damlaların ora tökülmə prosesinin başlamasıdır və məndə olan inamın da əsas səbəbi odur ki, o damla düşməyə başlayıbsa artıq o bir litrliyə. Demək ki, orada daşma prosesində də bütünlükdə bu qorxu mühiti dağılacaq, xalq, Azərbaycan xalqı bunu bu haqq etdiyinə çatacaq. Çünki biz axı bunu heç uzaq deyil. 88, keçən əsrin 88-ci ildə də yaşamışıq və onda bundan az qorxu mühiti deyildi. Sovet İttifaqından güclü deyil ki, topu tüfəngi də ondan artıq deyil, yəni idarə etməsi də ondan artıq deyil. Yəni, mən bu baxımdan inanıram ki, gənclərin də bu proseslərdə iştirak eləyəcəyi olacaq. Son dövrlərdə də bu artıb, çünki Facebookdan da mənə məsələn gənclərin, yazan gənclərin sayı çoxalıb, bu da ki, sevindirici haldır. Zümrüd xanım, çox təşəkkür edirəm dəvətimizi qəbul etdiniz. Mən təşəkkür edirəm, buyurun. Çox sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin qonağı yazıcı publisist Zümrüd Yağmur idi. Sağ olun, salamat qalın.